Daha bir qazimiz Zahir Ağayev Ağdərə rayonu Sırxavənd kəndində doğulub. O, məcburi köçkün kimi məskunlaşdığı Bərdə rayonunda böyük coşku ilə qarşılanıb. Ağdamda yerleşen en sayılı hərbi hissənin kəşfiyyat qrupunda çavuş rütbəsində qrup komandiri olan Zahir Ağayev vətən müharibəsində Talış və Su Qovuşan kəndləri istiqamətində vuruşub. Su Qovuşanda gedən döyüşlərdə ağır yaralanaraq sağ ayağını itirib. Qazi deyir ki, Azərbaycan ordusu inanılmaz döyüş keçirdi. Heç kim inana bilmir. Deyə əvvəlcədən ki, yəni Azərbaycanın belə güclü ordusu var. Bizim döyüşlər keçirəm. Amma həqiqətən də inanılmaz bir döyüş keçirdilər, inanılmaz bir döyüş oldu. Çox səy göstərdilər də, həqiqətən, hər bir kəsin üzərinə kimin nə düşürsə, hər kəs öz vəzifə borcunu layiqincə yerinə getirirdi ki, bu dövlətə, bu millətə, bu xalqa düzgün xidmət göstərirdi. Biz bu qələbəyə demək olar ki, millət, dövlət, ordu, Ali Başkomandan sayəsində bu qələbəni əldə elədik. Qazi dayısı oğlu kimi fəxr edirəm ki, mənim dayım, bibim oğlu qazidir, torpaqlarımızın azadlığı uğrunda canından belə keçməyə hazır oldu. Zahir Ağayev qazi olduğu üçün heç də hirslənmir. Əksinə, Qarabağ uğrunda döyüşdüyü üçün fəxridir. Çünki torpaqlarımız qayıtdı. Anar Sərvaz, Vicay Cahangirli, Mahmud Rövşənoğlu, ATV Xəbər, Qazax, Bərdə.